Avropa İttifaqının 7 ölkəsi Ukrayna təşkilatının üzvlüyünə namizədlik vermir, ayrı status verilməsini təklif edirlər. Həmin ölkələrin adı çəkilməsə də, məlum olan odur ki, bu dövlətlər nə Şərqi Avropa, nə də Baltikyan ölkələrdir. Ukrayna hökumətinin rəsmisinin sözlərinə görə, bugün 3 dövlət Kiyev üçün yaşıl işıq yandırmaq istəmir. Ukrayna Prezidenti Volodymyr Zelenski də üzünü məhz həmin ölkələrə tutaraq onları qoca qitənin gedişatına qarşı çıxmaqda günahlandırıb. Ukrayna Prezidenti Volodymyr Zelenski ölkəsinin Avropa İttifaqına qoşulmasına qarşı olan siyasətçiləri qoca qitə tarixinin gedişatına mani olmaqda ittiham edib. O, alyansa üzv ölkələrin liderlərini Ukraynanın birliyə inteqrasiyasını dəstəkləməyə çağıraraq, Avropalıların əksəriyyəti Ukraynanın inteqrasiyasını dəstəkləyir. Əgər onlar bunu istəyirlərsə, o zaman bəzi siyasətçilər niyə hələ də şübhə edirlər deyə sual verib. Dövlət başçısı son sutka ərzində cəbhə xəttində baş verənləri də şərh edib. Əhəmiyyətli dəyişiklik olmadığını deyən Zelenski, Zaporojye bölgəsində irəliləyiş əldə etdiklərini vurğulayıb. Ötən sutka ərzində sərhəddə ciddi dəyişiklik baş verməyib. Severodonetsk, Lisiçansk və işğalçıların əsas hədəf hesab etdikləri digər şəhərlərdə döyüşlər hələ də davam edir. Zaporojye bölgəsində isə düşmənin planlarını pozmaq mümkün olub. Torpaqlarımızı azad edərək Xarkov vilayətində tədricən irəliləyirik. Müdafiəni isə Nikolayev istiqamətində saxlayırıq. Zelenskinin bu açıqlamasından sonra Rusiyanın Severodonetskdə tam nəzarəti ələ alması barədə xəbər yayılıb. İddiaları yalanlayan Lugansk vilayətinin qubernatoru Serhey Qaydai bildirib ki, Ukrayna hərbçiləri şəhərin bəzi bölgələrində öz mövqələrini saxlayırlar. O həmçinin deyib ki, yaxın 2-3 gün ərzində Rusiya Severodonetski tutmaq və Baxmut-Lisiçanski marşrutunu kəsmək üçün bütün ehtiyatını səfərbər edib hücumları intensivləşdirəcək. Düşmənin Severodonetskdə bütün nəzarəti ələ keçirməsi ilə bağlı açıqlaması həqiqət deyil. Bizim müdafiəçilər mövqeləri qoruyurlar. Şəhəri iki yerə bölən sərhəd var. Bir hissəsi işğal altındadır, digəri bizim nəzarətimizdədir. Bizdə qərbin uzaq mənzilli artilleriyası olsa, şəhəri 2-3 günə geri ala bilərik. Hətta elə bir vəziyyət yaranmışdı ki, ordumuz şəhərin demək olar ki, yarısını geri aldı. Lakin daha sonra düşmən artilleriyası bütün evləri yerlə yeksan etdi. Ukrayna Hərbi Kəşfiyyat Xidməti isə ölkənin artilleriya baxımından Rusiyaya uduzduğunu, onlara qalib gəlmək üçün yalnız qərbin tədarük etdiyi silahlara arxalandığını açıqlayıb. Qurumdan verilən məlumatda Rusiyanın hər 10-15 artilleriya vasitəsinə qarşılıq Ukraynanın yalnız bir artilleriya vasitəsi olduğu vurgulanıb. Qərbin silahlarını səbirsizliklə gözləyən Ukraynaya xoş xəbər Fransadan gəlib. Europe 1 kanalı rəsmi Parisin Ukraynaya yaxın həftələrdə silah yardımı edəcəyi barədə xəbər verib. Məlumatda bildirilib ki, Prezident Emmanuel Macron daha 6 sisar özü yeriyən haubitsalarının Ukraynaya verilməsini elan edə bilər. Qeyd edək ki, sözü gedən təhsizatdan hazırda Fransa ordusunda 64 ədəddir. Bu arada Ukraynanın Mariupol şəhəri növbəti dəfə vəba epidemiyası riski ilə üzləşib. Bu barədə Böyük Britaniya Müdafiə Nazirliyinin Kəşfiyyat Xidməti məlumat yayıb. 1995-ci ildə Ukraynada ciddi vəba epidemiyası olub və həmin vaxtdan bəri Mariupolda daxil olmaqla, xüsusilə də Azov dənizi sahillərində bir neçə dəfə məhdud miqyaslı epidemiyalar müşahidə edilib. Şəhərdə hazırda tibbi xidmətlər böhran səviyyəsindədir və geniş miqyaslı vəba epidemiyası bunu daha da şiddətləndirə bilər. Davam edirik. Rəvanda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının iclası başlayıb. Toplantıda təşkilata üzv ölkələrin xarici işlər nazirlərinin başçıları iştirak edirlər. Diplomatik xidmətin başçıları iclasda beynəlxalq və regional təhlükəsizliyi, bunun təşkilata üzv ölkələrə təsirini müzakirə edirlər.